Xoşbəxt həyat yaşamaq üçün biz şiddətli bir eşqə möhtacıq. Həyat məhəbbətlə isinmədisə, həyata məhəbbətin hərarəti qarışmadısa, insan xoşbəxt ola bilməz. Ümumiyyətlə, həyatdan zövq ala bilməz. Bir adamın ürəyində məhəbbət azdırsa, o düzgün yaşamır. Biz qətiyyətlə bunu deyirik. Məhəbbətin şiddəti azdırsa, bu, düzgün yaşamadığımızı göstərir. Bu, həm də bədbəxtlik adlı xəstəliyin başlıca simptomudur. Fikir verin. Məsələ məhəbbətin yoxluğunda deyil, məhz azlığındadır. Məhəbbət azdırsa, artıq xoşbəxt deyilik. Öncə qeyd etdiyimiz kimi, daimi, şiddətli, artan, vüsalı mümkün, İdeala yönələn, sonsuz, yoxluğu hiss etdirməyən, bir yaradıcılığa təşviq edən, həyatın hər sahəsini əhatə edən, qarşılıqlı və təmənnasız məhəbbətə ehtiyacımız var. Bəs bu ehtiyacı necə qarşılana bilər? Bunun yalnız bir ünvanı var. Allah. Mütləqiyyətə, varlığa doğru can atırıqsa, bunun bir ünvanı var. Allah. İçimizdə dərin, fiziki bir həsrət çəkiriksə, bunun da bir ünvanı var. Allah. Bizi Allaha yönəldən həmin daxili qüvvə, tələbatımız və arzularımızdır. Hərarətin gücündən alışıb yanan, insanı məhəbbətlə qanadlandıran, əbədiliyə və tükənməzliyə ucaldan, yoxsulluqdan uzaqlaşdıran bir həyat istəyirik biz. Belə həyatın mərkəzində yalnız Allah dura bilər. Allahdan başqa heç nə ehtiyaclarımızı qarşılaya bilməz. Hər dəfə içimizdə dərinə vardıqca, istəklərin kökünə endikcə, ancaq bir cazibə mərkəzi tapa bilərik. O da Allah. Çünki hər nə istəyiriksə, Onun əvvəli də, sonu, nəhayəti də Allahdır. Məhz bu Allah axtarışı hissi istəklərimizi bir sapa düzə, münaqişə halından sülh, barışıq halına sala bilər. Hər istək öz-özlüyünə dəyərli olarsa, insan parçalanır və daxili vəhdət hissini və həyatı müvazinətini itirər. Allah axtarışı o qədər güclü və dərin bir hissdir ki, Yalnız O, bütün istək və tələbatları özünə tabi və ram edə bilər. Allahın təmənnası Bəşər tarixinə nəzər salanda belə bir mənzərə ilə qarşılaşırıq. İnsan bir ifratdan digərinə qaçmaqla məşğuldur. Biz yer istəyəndə göydən, Göy istəyəndə isə yerdən qaçırıq. Məhəbbət istədikdə zənginlikdən, zənginlik istədikdə məhəbbətdən, ağıl istədikdə hisslərdən, his istədikdə isə ağıldan qaçırıq. Kimdir və ya nədir bizi belə kəskin seçimlər etməyə vadar edən? Niyə güzəş qazanmaq? Həyatın bütün təzahürlərini bir araya gətirməyə vəzinə, biz bir dəyərdən digərinə doğru qaçırıq. Bəşəri tarix boyu izləyən bu dixotomiya nədən qaynaqlanır? Yəni, bir tamı iki yerə, onun hissələrini, hissələrinin hissələrini və s. iki yerə ayırmaq. Cavab çox sadədir. Yanlış təsəvvürlərimizdən. Odur ki, xoşbəxt olmaq üçün dağları aşmağa, dənizləri keçməyə, Dünyanı alt-üst etməyə ehtiyac yoxdur. Xoşbəxtliyin açarı çox yaxında, öz düşüncəmizdədir. Həyat barədə yanlış təsəvvürlərimiz və ön hökmlərimiz obyektiv mühakimə irəli sürməmizə mane olur. Ən başlıca stereotip ondan ibarətdir ki, Allaha qovuşmaq istəyən insan fani dünyadan əl ətək çəkməlidir. Həqiqətdə isə belə bir yanaşma qətiyyən düzgün deyil.
İnsan dünyadaykən nemət içində yaşamalıdır ki, daha çoxunu arzulayaraq ahirətə, həmin nemətlərin sahib olan yaradanı yönəlsin. Ləzzətli və firavan həyat bu dünyada başlamalı və artan xətlə getməlidir. İnsan da bu prosesin sonsuzluğa qədər davam etməsini arzulamalıdır. Qurani Kərim cənnət nemətlərindən bəhs edərkən, oradakı maddi nemətlərin izahına olduqca böyük yer ayırır. Çünki insandakı ləzzət istəyini təşviq etməyə çalışır. Çünki insandakı eşq və ləzzət dolu həyat günü bugündən başlasa, ahirətdə, mənəviyyat da onun üçün daha cəlb edici olar. Cənnət və cəhənnəm yalnız həyat eşqi ilə yaşayan insan üçün əhəmiyyətli mövzu sayıla bilər. Dünyada həyatın ləzzətini dadmayan biri, ahirət ləzzəti barədə axı hansı təsəvvürə malik ola bilər ki? Bu dünyada həyat eşqi ilə alışıb daşmayan insan, ilahi eşq barədə hansı təsəvvürə malik ola bilər ki? Bir zaman mələklərə, Adəmə səcdə edin, demişdik. İblisdən başqa hamı səcdə etdi. O imtina etdi. Biz dedik, ey Adəm, bu həm sənin, həm də zövcənin düşmənidir. O, sizi cənnətdən çıxartmasın, yoxsa bədbəxt olarsınız. Sən orada nə ac, nə də çılpaq qalacaqsan. Sən orada nə susayacaq, nə də bürküdən əziyyət çəkəcəksən. Şeytan ona vəsvəs edib dedi, ey Adəm, sənə əbədiyyət ağacını və tükənməyəcək bir mülkü göstərimmi? İkisi də ondan yedilər və ayıb yerlər özlərinə göründü. Onlar üstlərinə cənnət yarpaqlarından örtməyə başladılar. Beləliklə Adəm Rəbbinə asi olub səhv yol tutdu. Sonra Rəbbi onu seçib tövbəsini qəbul etdi və onu doğru yola yönəltdi. Allah buyurdu, bir-birinizə düşmən kəsilərək hamınız buradan enin. Məndən sizə doğru yolu göstərən rəhbər gəldiyi zaman, hər kəs mənim doğru yolu göstərən bələdçimin ardınca getsə, nə yolunu azar, nə də bədbəxt olar. Kim mənim zikrimdən üz döndərsə, onun güzaranı sıxıntılı olacaq və biz qiyamət günü onu kör kimi huzurumuza gətirəcəyik. Taha Sürəsi 116-124. Ayələr. İnsan yaradılışının əvvəlində, Allahın Adəmlə danışığında istinad nöqtəsi həyatdır. İblisə uymaqdan çəkindirərkən qeyd edilir ki, o, Adəmi cənnətdən çıxaracaq. Burada ahirət cənnətindən danışılmır. Sonra cənnəti vəsf edərkən, oradakı yaşayışın maddi gözəlliyini vurğuluyur. Daha sonra İblis onu əbədilik və tükənməz mülk vədi ilə vəsvəsə edir və Adəm buna aldanır. Yəni, əbədi həyat və qüdrət insanın zatına xas istəklərdəndir. Müsbət bir xüsusiyyətə istinad etməklə şeytan Adəm və Həvvanı yoldan çıxarır. İlluziyaya qapıldıqları üçün Adəmlə Həvva həm də məişət səviyyəsində narahatlığa qapılırlar, yəni bir-birlərinin eyblərini görürlər. Onlar səhvlərini anlayıb tövbə edirlər. Günahlar bağışlansa da, onların yaşadıqları mühitdən çıxmalı olurlar. Qayğısız, ləzzətli və cənnət səviyyəli həyatdan enirlər. İstirab və sıxıntılarla dolu həyata enirlər. Yəni, həyatları mənfiyə doğru dəyişilir. İnsan, inamsızlıq üzündən başqalarına düşmən kəsilə biləcək bir fəzaya daxil olur. Bu yerdə Allah Adəmlə Həvvaya bir çıxış yolu da qoyur ki, onların güzaranı yaxşı keçsin. Allah özünün unudulmasının cəhənnəmlə deyil, sıxıntılı bir həyatla nəticələnəcəyi barədə onlara xəbərdarlıq edir. Yəni, yaradılışda başlıca məqam həyat keyfiyyətinin artırılmasıdır. Saf bir suya bənzəyən həyatı günah çirkləndirir. Qur'an məntiqinə görə, günahın pisliyi sırf ahirət əzabına görə deyil, həm də məişətdəki sıxıntılara görədir. Daha doğrusu, bu dünyadakı sıxıntılı həyat
cəhənnəmə. Bu dünyadakı ləzzətli həyat isə cənnətə qədər təkamül yolu keçir. İnsan cəhənnəmi və cənnəti bu dünyadakı həyatından hiss etməyə başlayır. Bu baxımdan, fani dünyadakı həyatın keyfiyyəti olduqca mühümdür. Həyatı sevmək, öz varlığından zövq almaq gərəkdir ki, onu əbədi ləzzətə çevirmək şövqündə olsun. İnsan təbii olaraq həm həyatı sevir, həm həyatı gözəl yaşamaq istəyir. Gözəl yaşadıqca daha yaxşı yaşamağa can atır. Allahın da bəndəsindən təmənnası yalnız budur. Əgər onlar Tövrata, İncilə və Rəbbindən özlərinə nazil edilənə düzgün əməl etsəydilər, onlar başları üstündə və ayaqları altında olan nemətlərdən yeyərdilər. Maidə surəsi 66-cı ayə.